علمناه الشعر وما ينبغي له إن هو إلا ذكر كافرين أولم يروا أن Balamın yokluğu yandırdı məni Şəhid balam Ey gözəl balam Balamın yokluğu yandırdı məni Mən elə yanmışam Çözüm də yoxdur Deyirdi darıxma Gələcəm anam Bayrağa o qəhrəmandı O igid getmişdi İgid qayıtdı şəhidim Mən balayam Dağın çəkirəm Allah Yandı qəlbim Qəhrəman Balamı itirmişəm mən Qəm kədər Götürmüşəm mən Şəhid balam Gözəl balam İgid balam Arxam Elim Yar yoldaşım Duymasın bu feryadımı Bilmirəm sevinim ya ağlayım mı Adın tarixlərə yazdı şəhidlər Haqqın dərgahına qalxdı şəhidlər Ayana saçını dərddən ağartma Gəlib gedənlərdən oğlunu sorma Qara bəxtim deyil yanma alışma Adın tarixlərə yazdı şəhidlər Haqqın dərgahına qalxdı şəhidlər Həyatda candan şirin deyin nə var Şirin candan keçdi vətən üçün onlar Əlbət yaşayacaq belə olurlar Adın tarixlərə yazdı şəhidlər Haqqın dərgahına qalxdı şəhidlər Vətənin köməyə ehtiyacında Yetdilər imdada dar ayağında Gəl buradan dur. Eşad gəl sən. Ver ona. Gəl. Bir də cazı verir. Belə tut. Elə tut. Kərim. Döyüş meydandan çıxardım. Bu ağır yaralı olandı. Balam bundan, bu şəhid olandan sonra özünü qoymağa yer tapamıyor. Balam da şəhid oldu. Ənvər, Ənvər, ata-ana demirmiş. Ənvər, Ənvər, qışqıra-qışqıra döyüşür. Namus bilər, qadırlar. Allah cəmi şəhidlərimiz, Allah rəhmət eləsin. Allah şəfa versin, balam sizə. Rəqamlar uca olsun, rəqamlar uca olsun.
de sosyal problemler var. Şöyle bir şey çekeceğim.